الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين ما günler içerisinde en efsel en mübarek günler Zülhiccə ayının, yəni 10 günüdür. Və bu günlərdə insan istifadə etməli. Və bu günlərdə işlənən əməllərdən Əl-iqtar min qiraati Qur'an Qur'an oxumağa çoxaltmaq. Fə innəl Qur'an kəmə vəsəfəlləh əzə və cəllə hudən lilmuhtəqin Və Qur'an Necə ki, Allah Teala onu vəsf eləmişdir, müttəqilərə doğru yolu göstərən bir kitabdır. Zəlikəl kitab lə raybə fi hudən lil müttəqin. Yəni, bu kitabda heç bir şək, şübhə yoxdur. Və bu kitab müttəqilərə doğru yolu göstərən bir kitabdır. Və qəd varada fi fadli qiraatil əl-əcl azim. Və həmçinin Quranın qiraati haqqında Böyük, əzəmətli savab da varid olmuşdur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Xeyrukum mən təalləməl Qur'an və alləməhu. Sinən xeyriniz Qur'anı öyrənən və onu öyrədəndir. Və həmçin başqa hədisdə buyurur, Mən qara'a harfə min kitabilləh fələhu həsənə vəl həsənətü bi əşri əmthəlihə. Əgər bir kimsə Allahın kitabından bir hərf oxuyarsa, ona bir həsənət vardır. Və bir həsənət də on misli ilə verilir. Lə əqulu əlif ləm mim harf. Mən demirəm ki, əlif ləm mim bir hərfdir. Və ləkin əlifun harfun və ləmun harfun və mimun harf. Lakin əlif bir hərf, ləm başqa bir hərf və mim də başqa bir hərfdir. İbn-i Qayyim rahiməllah buyurur, Həcrul Qur'an ənva. Qur'anın tərk olunmasının növləri vardır. Həcru səma'ihi vəl-imanu bihi və həcrul əməli bihi və həcru təhkimi. Və Qur'anı dinləməyi tərk eləmək. Deməli, Qur'anı dinləməyi tərk etmək, Qur'anı tərk etməyə daxildir. Və ona iman gətirməyi, Qur'ana iman gətirməyi tərk eləmək. Və onunla əməl etməyi tərk eləmək. Və Qur'anı hakim təyin etmək, mühakimə olunmağı tərk etmək. Və həcru tədəbburihi və Qur'anı oxuyub tədəbbür etməyi, fikirləşməyi, onun mənaları haqqında onu tərk etmək, yəni Qur'anı tərk etməyə aiddir, növlərindəndir. Və həcru istişfəyi bihi fi əmradil qulub vəl-əbdən, bədən və qəlb xəstəliklərinin müalicəsində onu tərk eləmək yenə bura aiddir. Fəhris axil müslim alə iqtinami hədil əyyən fi quraatil Qur'an və buna görə də, ey qardaşım, yəni bu günləri Qur'an oxumaqda keçir, Qur'an oxumağı çoxalt və heç olmasa ən azı bir dəfə və bacarsan iki dəfə Qur'anı çıxmağa çalış bu 10 gündə və bu da Allah Teala'nın müyəssər etdiyi, asanlaşdırdığı kimsələrə asandır və bunu özünüz də Ramazan ayında təcrübədən keçirmişsiniz, yəni mümkündür. Və nəhəru hədil əyyəm əfdal min nəhər Ramazan və bu 10 günün gündüzü Ramazan ayının gündüzlərindən daha əfsəldir. Və buna görə bu xeyirli işə tələs. Və həmçinin bu günlərdə olması əsas əməllərdən, fəzilətli əməllərdən biri də sədəqədir. Və həmin əbvabil qurubət və bu da Allah-u Teala yaxınlaşdıran əməllərdəndir. Yəni, il boyu, lakin bu günlərdə onun əfsəlliyi daha da artır və Allah Teala buyurur ki, Mən zəlləzi yuqridullaha qardan həsənən fəyudaifəhu ləhu ədaafən kəthirə. Yəni, kim Allah Teala'ya gözəl borc verərsə, Allah Teala onun üçün onu qat-qat artırar. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm az da olsa sədəqə verməyə həvəsləndirərək buyurmuşdur və həmçinin onun nə qədər böyük savabı olduğunu vəd vermişdir və buyurur ki, İttəqun nar vələv bişiqqi təmura yəni cəhənnəmdən qorunun
xurmanın yarısını belə verərək. Başqa hədisdə isə buyurur ki, səbətun yudilluhumullah fi zillihi yevmə la zillə illə zillu. Yəni, qiyamət günü 7 sinif insan olacaqdır ki, heç bir kölgənin olmadığı bir vaxt Allah-u Teala onları öz kölgəsində kölgələndirəcək və o sinifdən də biri sədəqə verən kişidir. Sədəqəsini gizli verir, sağ əlin verdiyini də sol əli bilmir. İbn-i Qayyim rahiməullah buyurur ki, وَقَدْ دَلَّ النَّقْلُ وَالْأَقْلُ وَالْفِطْرَةُ وَتَجَارُبُ الْأُمَمْ على اختلاف أجناسها ومللها ونحلها على أن التقرب إلى الله رب العالمين وطلب مرضاته والبر والإحسان إلى خلق من أعظم الأسباب الجالب لكل خير. Artıq nəql və əql və fitrət və bütün ümmətlərin təcrübələri dəlalət etmişdir ki, Allah Taala-ya yaxınlaşmaq, Allah Taala-nın rizasını qazanmağa çalışmaq və insanlara yaxşılıq etmək hər bir xeyri cəlb edən, xeyri gətirən səbəblərdəndir. Və addaduha min əkbəril əsbəbil cəlbə və bunun əksi isə, yəni Allah Teala yaxınlaşmamaq, onun rizasını qazanmağa çalışmamaq və insanlara yaxşılıq etməmək isə bunun əksi hər bir şəri cəlb edən, pisliyi cəlb edən, gətirən səbəblərdəndir. فَمَسْتُجْلِبَتْ نِعَمُ اللَّهِ تَعَالَ وَاسْتُدْفِعَتْ نِقَمُ بِمِثْلِ طَاعَتِهِ وَالتَّقَرُّبُ إِلَيْهِ وَالْإِحْسَانِ إِلَى خَلْقِهِ Və Allah Teala'nın nimətlərini gətirən və müsibətləri dəf edən Allah Teala'ya itaətdən və ona yaxınlaşmaqdan və insanlara yaxşılıq etməkdən başqa bir şey yoxdur. Yəni, itaət kimi və Allah Teala'ya yaxınlaşmaq və insanlara ihsan etmək kimi başqa bir şey Allah Teala'nın nimətlərini gətirmir və müsibətləri dəf eləmir. Yəni, ən güclü niməti cəlb edən və müsibətləri dəf edən ən əsas səbəblər itaət, Allah-u Teala yaxınlaşmaq və insanlara ihsan etmək, yaxşılıq etməkdir. Və həmçinin buyurur, فَإِنَّ لِلصَّدَقَةِ تَأْثِيرًا عَجِيبًا فِي دَفْعِ الْبَلَى Həqiqətən sədəqənin bəlanı sovuşdurmaqda, bəlanı dəf eləməkdə qəribə təsiri vardır. Hətta o sədəqəni verən facir, zalim, hətta kafir olsa belə. Fə innallaha yədfəu bihə ənvəən minəl bələ. Yəni, o sədəqə sayəsində Allah-u Teala bir çox bəlaları o insandan sovuşdurur. Və hədə əmrun məlumun indən nəs xassatin və ammətin və bu da, yəni, hər bir insanlara, ümumi və xüsusi, hər bir insana bəlli bir işdir. Və yer əhli hamısı bunu etiraf edir. Çünki onlar bunu təcrübədən keçiriblər. وَاَعْظَمُ أَنْوَاعِ الصَّدَقَةِ عَلَى ذَوِي الْقَرَابَةِ وَالرَّحِيمِ فَإِنَّ الْأَجْرَ مُضَاعَفٌ Və sədəqənin növlərindən ən əzəmətlisi qohumlara, yaxınlara verilən sədəqədir. Çünki yaxınlara verilən sədəqə iki qatdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, اَصَّدَقَةُ عَلَى الْمِسْكِينِ صَدَقَةً Yəni, kasıba verilən sədəqə bir sədəqədir. وَعَلَى الذِّرَّحِيمِ اِثْنَتَانِ Amma qohuma isə, qohumluq əlaqəsi olan bir kimsəyə verilən isə ikidir. Sadaqatun vasilə həm sədəqədir və həm də qohumluq əlaqəsinin birləşdirilməsidir. Və min məyunəbbəhu ləhul muslim və huvə yə'məl əməl salihə min zikrin və qiraəti Qur'anin və həmçinin bu salih əməlləri işləyərkən, yəni zikr edərkən, Qur'an oxuyarkən, oruc tutarkən və sədəqə və qurban kəsərkən və diqqət yetirilməsi bir məsələ, mühüm məsələ də var və insan gərək bu əməlləri edərkən, bütün bu əməlləri, yaxşı əməlləri edərkən yenə Allahın qarşısında öz müqəssirliyini, öz naqisliyini hiss etməlidir. Və ənəhu ləv ləm yüyəssirhu lihədəl xeyr ləmə qamə bihi. Yəni, insan öz nəfsində bunu hiss etməli və dərk eləməlidir ki, əgər Allah Teala onu bu xeyir əməllərinə müvəffəq eləməsəydi, müyəssər eləməsəydi, o insan özlüyündə bu xeyir əməlləri işləyə bilməzdi. Və ənəhu lən yədxuləl cənnətə bi əməli və həmçinin yenə özlüyündə hiss eləməlidir ki, insan öz əməli ilə, etdiyi əməli ilə cənnətə daxil olmayacaq və cənnətə daxil olmaq yalnız Allah Teala'nın lütfü və mərhəməti ilə olacaqdır. Və həmçinin əməllərdən, yəni insan bu günlərdə diqqət yetirilməsi əməllərdən cəmaat namazına diqqət yetirməsi. Çünki namaz şəhadətdən sonra
ən əfsəl dayaqlardan sayılır və amud, amuduhu əs-salət, yəni İslamın dayağı namazdır. Və həmçin Peyğəmbər s.ə.v yəni axır xütbələrində də namazı tövsiyə etmişdir. Namaza diqqətli olmağı və buna görə insan bu günlərdə cəmaat namazına xüsusilə diqqət yetirsə daha yaxşıdır. Və həmçinin yəni vaxtı qorunması bu günlərdə fə inna ra'sə məlil mümin fi hədiyi dunya hu vaxtuhu əlləzi yəzra'u fihi liddəl əxirə. Və möminin əsas sərmayəsi, möminin əsas sərmayəsi bu dünyadakı onun vaxtıdır. Vaxtıdır və o vaxt sayəsində insan çox şeylər əkir. Və buna görə Peyğəmbər s.ə.v buyurur: "İğtənim xamsən qablə xamsin." Yəni 5 şey gəlməzdən əvvəl 5 şeydən istifadə et. Həyatəkə qablə mövtik, ölüm gəlməzdən əvvəl həyatından. Və sıhhatəkə qablə səqamik, xəstəlik gəlməzdən əvvəl sağlamlığından. Və fərağəkə qablə şuğulik, və məşğuliyyət gəlməzdən əvvəl boş vaxtından. Və şəbəbəkə qablə haramik, və qocalıq gəlməzdən əvvəl cavanlığından. Və qinəkə qablə fəqrik, və kasıblıq gəlməzdən əvvəl varından. Və in kuntə əxil müslim tuhafiz alə məlik və taqtasid fi sarfihi, və innəl vaxtə kəlməl. Ey müsəlman qardaşım, əgər sən malını qoruyursansa və malını xərcləməkdə diqqətlisənsə və ona israfa yol vermirsənsə və vaxt da belədir və bu vaxt bundan daha şiddətlidir və hər birisində sən həris olmalısan, onları xərcləməkdə diqqətli olmalısan. Hələ mala gəldikdə mal onu geri qaytarmaq mümkündür, onu qazanmaq mümkündür, insan onu itirsə belə o ki qaldı vaxta, vaxt onun tamamilə əksidir, o əgər itsə, getsə onu geri qaytarmaq mümkün deyildir. Fəhris alə vaxtikə və əməli axirətik, və buna görə vaxtına həris ol və axirətin üçün əməl et. Necə ki Rəbbim buyurur: "Və mə xaləqtul cinnə vəl insə illə liyəbudun." Mən cinləri və insanları yalnız mənə ibadət etmələri üçün yarattım. Nəvavi rəhiməllah buyurur ki: "Və hədə təsrihun bi ennəhum xuliqu lil ibadə." Və bu açıq-aydın dəlildir ki, insanlar ibadət üçün yaranmışlar. Fəhəqqa aleyhim əli'ətinəu bimə xuliqu ləhu. Və buna görə də onlara vacibdir ki, nədən ötürü yaradılıblarsa yaradıldığı iş üçün maraqlansınlar. Yaradıldıqlar məqsəd üçün, iş üçün onlar maraqlanmalı. Vəl i'rad an hududu dünya biz-zəhədə. Və dünyadan üz döndərməli, yəni zahidlik etməklə. Çünki dünya əbədi diyar, əbədi qalma diyarı deyildir. Allahumma aslih ahvana və ahval muslimin. Allah Teala istəyir ki, bizim və bütün müsəlmanların halını islah etsin və bizi hidayət etdikdən sonra qəlbimizi haqdan döndərməsin. Və sallallahu əleyhi və səlləm Muhammedin və aləhi və səhbihi əcməin.